Salam, hər vaxtınız xeyir olsun. Güvən Test Bankından zaman formalarına aid testlərin izahına baxırıq. Deməli, birinci bizdən simple testlər, yəni sadə zaman formalarını soruşur. Testlər bunlara aiddir. Ümumiyyətlə bilirik ki, zaman anlayışı 3 cürdür. İndiki, keçmiş və gələcək zaman formalar fərqlidir. Məsələn, biz deyirik ki, indiki zamanda indiki sadə zaman, indiki davam edici zaman, indiki bitmiş zaman. Bunlar hamısı formalardır. Simple testdə onlardan biridir ki, bizim qarşımızda həm indiki sadə zaman, həm keçmiş sadə zaman, həm də gələcək sadə zamana aid testlər çıxa bilər. İndi hər biri necə düzəlir testlərdə baxacağıq. Birinci testdə doğru variantı soruşur. That girl everyday var. Everyday biz öyrənmişdik ki, indiki sadə zamanda adverbs of frequency, yəni tezlik bildirən zərflərdən biridir, amma nəticədə hamısı zaman zərflərinin içində gedir. Xəbərimiz tək olmalıdır. Niyə görə? Çünki mübtədamız da təkdədir. That girl deyirsə, deməli tək mübtədə tək xəbər olacaq. İndiki sadə zamanda da tək xəbər necə düzəldirdik? Feilin sonuna s yaxud da es şəkildisini artırmaqla. Burada da d variantı uyğun gəlir ki, that girl eats two ice creams every day. Günə 2 dənə dondurma yeyir. D doğrudur. 2 də the sun Güneş şərqdə qalxır, qərbdə batır, nə bilim, su 100 dərəcədə qaynayır, yer öz oxu ətrafında fırlanır. Bu kimi fakt cümlələri, təbiətə aid faktiki cümlələr indiki sadə zamanda işlənir. Yəni, baxmayaraq ki, burada zaman zərfi yoxdur, cümlədən bilirik ki, bu indiki sadə zamanda olmalıdır. The sun, güneş, tək mübtəda olduğuna görə, əlbəttə ki, xəbərdə təkdə olmalıdır. Biz də confusing feillərdən öyrənmişdik ki, rise, to rise, qalxmaq, bu təsirsiz olan qalxmaq feilidir. Yəni, özü qalxır, kimsə qaldırmır. Raise olanda qaldırmaq olurdu və təsirli feilidir. Amma günəşi əlbəttə ki, heç kimi qaldırmır, özü qalxır, ona görə də A variantı olacaq. Rises in the east. Üçdə, did John, did görürük, bilirik ki, cümləmiz keçmiş zamandadır. Keçmiş zamanda cümləmiz əgər sual və inkardaydısa, did köməkçi feilinə istifadə olmuşdursa, o zaman feil özünün indiki zaman formasına qayıdırdı. Did John go to the theater yesterday? A variantı doğrudur. Dördə, I shall wait in the yard until, until-dən sonra nə gələ bilər? Davam edici zaman gələ bilməz. A gedir. D variantı gələcək zamandır. Qətiyyən gələcək zaman verə bilmərik. Till, until, after, before, when, if, as soon as. Bunlardan sonra gələcək zaman gələ bilməz. Bunlardan sonra necə ki əvvəlində gələcək sadə zamanı var. Shall wait. Until-dən sonraki cümlədə indiki sadə zamanda olmalıdır. Until he arrives. He-yə görə də tək xəbər veririk. Arrives. O gələnə qədər mən onu həyatda gözləyəcəyəm. B variantı düzdür. Bu, bildiyimiz, yəni zaman budaq cümləsidir. 5-də, I shall go to the bed after, to bed after I, yatmağa gedəcəm, after I finish. Yenə də dediyim kimi, indiki sadə zamanda olmalıdır. After, before-dan sonraki cümlələr E variantı düzdür. After, before özü keçmiş, bitmiş zamanda düzəlir. İndiki sadə zamanda da istifadə olunur. 6-cı testə baxırıq. Anne said that she bax, A variantında she belongs olardı. A çıxır. Sonra don't belong deyə bilmərik. D çıxır. Sonra has belonged olmağı üçün belə deyim, bir orada işarə verici bir söz olmalıydı. Bir, ən azından bir zaman zərfi olmalıdır ki, həm də hə, bizim axı birinci tərəfdə sədimiz var. Hə, indi bax, belə bir şey var. Zaman uzlaşmasını gözləməliyik. Cümlənin bir tərəfində keçmiş, digər tərəfində sadə zaman ola bilməz. İndiki zaman ola bilməz. Ona görə də bax, A getdi, A zaten ola bilmirdi. B-ni də çıxırıq, çünki said keçmiş zamandı, keçmiş zaman indiki zamandan uzlaşmaz. Və həmişə də deyirəm ki, indiki bitmiş zamanda o idiyini görüb, belonged. Elə bilməyin ki, bu da keçmişə aid bir zaman növüdür. Xeyr. İndiki bitmiş zaman indiki zamanın formasıdır. Yəni, keçmiş zamandan uzlaşmır. Beyni də çıxırıq. D-də, she-yə don't deməri. E variantında da doesn't belong özü də hələ indiki zamandır. Ona görə yerdə qalır C variantı didn't belong. O dedi ki, Anna dedi ki, o heç bir siyasi partiyaya aid deyil, mənsub deyil. C variantı düzdür. 7-də, in some as the children usually, usually deyirsə, uşaqlar adətən yayda neynirlər, play in the garden olacaq. Ən sadə zaman, yəni indiki sadə zamanı veririk, B variantı düzdür. Yəni, bura davam edici zaman verməyin mənası yoxdur. 8-də, Hüseyin Cavid from İstanbul University in. Okey,
konkret iller varsa, o zaman biz keçmiş sadə zamanla istifadə edirik. Hüseyin Cavid graduated from. Həm də fikir verin, hardansa məzun olmaq, universiteti bitirmək graduated from-la işlənir. Bunu da yadda saxlayın. İstanbul Universiteti 1909-cu ildə bitirdi. D variantı düzdür. 9-da the judge, hakim, the documents as soon as he signs. Belə deyək, imzalayan kimi as soon as-dən sonra görür ki, indiki sadə zaman verilib. Əvvəldəki cümlə isə indiki gələcək sadə zamanda olmalıdır. Ümumiyyətlə, bütün bu bayaq da sadaladım. Until, as soon as, after, before, till, when, if. Bağlayıcı olan cümlə indiki sadə zamanda, öndəki olan cümlə isə, öndən gələn cümlə isə, yaxud da digər cümlə deyim, fərqi yoxdur. O isə gələcək sadə zamanda olmalıdır. Ona görə burada will send seçəcək. The judge will send the documents, sənədləri göndərəcək imzalayan kimi. C variantı düzdür. Onda they dark blue shirts at school. Onlar məktəbdə tünd mavi köynək geyinirlər. Yəni bunu həmişə edirlər. Ona görə bunu məsələn biz ancaq sadə zamanda, indiki sadə zamanda verə bilərik. They wear dark blue shirts at school. C variantı düzdür. 11-də you will enter the university if you universitetə qəbul olacaqsan əgər yaxşı oxusan. Adi bildiyimiz şərt budaq cümləsidir, first conditional-dır. Burada if-dən sonra heç vaxt başqa bir zaman verə bilmərik, eləcə də gələcək zamanı qətiyyən verə bilmərik, gələcək özündən öncəki cümlədə olur. If you study hard olacaq, əgər çox çalışsan, universitetə qəbul olacaqsan, enter-dən də sonra heç bir söz önü gəlməyib, buna da yenə hər dəfəsində diqqət yetirək, C variantı düzdür. 11-də, 12-də, in autumn leaves, payızda nə olur, sarı və qəhvəyi yarpaqlar, yarpağa dönüşür, yəni rənglərini dəyişir meşələr. Okey, meşələrdə yarpaqlar rəngini dəyişir. Bu, təbiət hadisəsidir də, hər il belə olur, təkrarlanan hadisədir. Ona görə indiki sadə zamanda verəcəyik. Yarpaqlar da cəm mübtədə olduğuna görə xəbər də cəmdə olacaq. In autumn leaves become yellow and brown in the forest. E variantı düzdür. 13-də David Italy next month. Next month görürüksə, əlbəttə ki, will go olacaq. David gələn ay İtaliyaya gedəcək. If he, if-dən də sonraki cümlə indiki sadə zamanda olmalıdır. If he gets a visa tomorrow, əgər vizasını sabah ala bilsə. Yəni, orada tomorrow-nu görüb, will get verməyin. Çünki cümlənin başında if bağlayıcısı var. If-dən sonra gələcək zaman gəlməz. If he gets tomorrow. O tomorrow görsəz də narahat olmayın, indiki sadə zamanı verə bilərik. Cümlənin strukturu belə olmalıdır. C variantı düzdür. 14-də she everyday deyirsə, hər gün otağını təmizləyir. Deməli, bu adət halına almış bir hərəkətdir. She cleans the rooms everyday olacaq. E variantı doğrudur. 15-ci testə davam edirik. Abroad after he. Okay, after-ni görürüksə, deməli burada da bir zaman budaq cümləsi var. After-dən sonrakı cümlə indiki sadə zamanda, öncəki cümlə isə gələcək sadə zamanda olmalıdır. Bu da hansı variantda var? A-nı çıxırıq, keçmiş var. Keçmişlə ümumiyyətlə variantlara baxın. A variantına went graduates. İki zaman bir-birlə uzlaşa bilməz. Eləcə də gələcəklə keçmiş uzlaşmaz. C variantında he-yə go deməli C çıxır. D variantında isə A variantında hər iki tərəfə will veriblər. Bu da mümkün deyil. After-dən sonra will gəlməz. D variantı doğrudur. He will go abroad. Go abroad-da görürsünüz ki, heç bir sözün yoxdur xaricə getmək. After he graduates from university. D variantı elə doğru cavabımızdır. 16-da I shall stay here until you come back olacaq. Sən geri qayıdana qədər mən burada səni gözləyəcəm. Mən burada dayanacağım. Deməli, E variantı düzdür. 17-də she yesterday deyirsə, doesn't, don't, wasn't, cooking, məsələn, deyə bilməri, at that time yesterday olsaydı, məsələn, dünən bu vaxt yemək pişirmirdi, o zaman verə bilərdi davam edici zamanda. Eləcə də yesterday-ə haven't cooked deyə bilməri, bu indiki bitmiş zamandır. D variantı qalır. O dünən yemək pişirmədi. She didn't cook the meal yesterday. 18-də the earth yer kürəsi günəşin ətrafında gəzir, fırlanır belə deyirik də. Bu da təbiət hadisəsidir, ona görə indiki sadə zamanda olacaq. The earth goes around the sun, C variantı doğrudur. 19-da Terry to work every day, hər gün əgər gedirsə işə, yəni piyada gedirsə, o zaman walks deyəcək. Terry çünki tək mübtədadır, tək xəbər tələb edir. D variantı düzdür, indiki sadə zamandır. Təkrarlanan hərəkətdir çünki. 20-ci testə baxırıq. Sarah
When she comes. Okey, nə vaxt ki gəlir, nənəsi gilə baş çəkir. Belə deyə bilərik, məsələn. Sarah would visit deməyə ehtiyacımız yoxdur. Would olmaq üçün cümlənin bir digər tərəfində keçmiş zaman olmalıdır. Üçü çıxırıq. Visit it deyə bilməliyik, o da keçmiş zamandır, digər tərəfinə uzlaşmır. Ya deyirik ki, Sara hər dəfə gələndə nənəsi gilidə ziyarət edir, baş çəkir. Yaxud da gələndə baş çəkəcək. 2, 4, ikisi də düzdür, fərqi yoxdur, D variantı düzdür. Həm gələcək zamanda verə bilərik, həm də indiki sadə zamanda. Yəni, biri var ki, həmişə bunu eləyir, ona görə visit. Yaxud da gəlsə əgər, yəni gələndə baş çəkəcək, bu da zaman budaq cümləsidir yenə də. 2, 4, D variantımız doğrudur. 21-də Carlos in a travel agent. Bu da travel şirkətində, səyahət tur şirkətində, agentliyində belə deyək. Ya deyirik ki, işləyirdi, yaxud da işləyir. Worked, works. Ya keçmişdə işləyirdi, yaxud da indi işləyir. 3, 4, D variantı düzdür. Carlosa shall deməli. Eləcə də Carlosun work cəm xəbərinə işlədə bilməli. Ona görə 3, 4 variantı düzdür. Baxırıq 22-yə. He economics at the university. Universitetdə iqtisadiyyatdan dərs verir. Yəni, bu adi bir məlumat verici cümlədir də. Bunu başqa zamanda keçmişdə olmaq üçün bir zaman zərfi işarə verərdilər. Eləcə də işləyəcək desəkdi, yenə də gələcək bir zaman zərfi olardı. Yəni, bu tip cümlələrdə, məlumat xarakterli cümlələrdə zaman zərfi yoxdursa, o zaman indiki sadə zamanda götürürük. He teaches economics at the university. A variantı düzdür. 23-də Tom immediately when the doorbell. Okay. Ya burada hər iki tərəfi keçmişdə də verə bilərik. Məsələn, qapı döyülən kimi döyüləndə Tom dərhal ayağa qalxdı da deyə bilərik. İndiki zamanda da verə bilərik. Məsələn, Tom got up, amma digər tərəfdə ring var. Keçmişlə indiki zaman uzlaşmaz. A gedir. B variantında Toma get up deyə bilməliyik. Tom tək xəbər mübtədadır, tək xəbər istəyir. Sonra C variantında bir tərəf indiki, bir tərəf keçmiş zamandadır. Əlbəttə ki, bu da bir saniyə. Olmaz, əlbəttə ki, olmaz. Hə. Sonra D-də got up rank. Hər iki tərəfdə keçmiş zamandadır. Uzlaşma düz gedibdir. D düzdür. Məsələn, E variantında belə bir şey deyir. When-dən sonra birincisi will gəlməz. Lap belə, deyək ki, yerlər dəyişik olsaydı, yəni də qapı çalanda yerindən atılacaq, yəni dərhal cəld ayağa qalxacaq belə bir şey cümlədə mənasızdır. Həm də ki, ümumiyyətlə, struktur düz deyil. Elə D variantımız doğrudur. 24-də the children doesn't play deyə bilməri, shall play deyə bilməri. Orada elə play, oynayırlar qabaqda, yaxud da oynayırdılar. 2, 4, C variantı doğrudur. 25. When I was a child, my grandfather, mən uşaq olanda, elə bu özü bir zamana işarədir. Mən uşaq olanda, uşaq in my childhood, in my youth, gəncliyimdə, uşaqlığımda, məktəb vaxtlarında, bunlar keçmiş zamana işarə verir. My grandfather took me to the park olacaq, məni gəzməyə parka aparırdı, B variantı düzdür. 26-da a tiger from the yesterday deyirsə escaped from the zoo yesterday. Dünən parkdan, zooparkdan yoxa çıxdı, qaçdı, belə deyək. Escaped from ilə işlənir. Elə C variantı doğrudur. 27-də the plane saat 8-də deməli inir, havaya qalxır. Take off. Havaya qalxır saat 8-də. Əgər elə deyirsə, bu belə deyək, schedule-da yaxud da schedule-da deyə bilərik. Timetable-la işləyən bir qrafikdir. Qrafiklə işləyən nəqliyyatlar, bu cür yəni, məlumatlı olan cümlələr indiki sadə zamanda işlənir. Yəni, bu hər dəfə belədir. Saat 8-də qalxır havaya. Demək ki, indiki sadə zamanda verəcəyi takes off at 8 o'clock D variantı doğrudur. 28-də I, yesterday deyirsə, əlbəttə ki, I bought olacaq. Some gloves yesterday. By da qaydasız fiildir, kökdən dəyişir. B variantı düzdür. The children always, elə bir always bu ki, frequency adverblər var. Onlar xəbərlə mübtədanın arasında işlənməlidirlər. Həm də always olan cümləyə şəl verməli, a getdi, davam edici verməli, d getdi. Have verməli, indiki bitmiş zamandır, bu da gedir, E variantında da davam ediciliyi var, çıxırıq. Qalır bir dənə B variantı. The children always played in the yard. Burada məsələn play-di görüb demin ki, niyə görə keçmiş zamanda verdik? Bəli, always özü keçmiş zamanda da işlənə bilir. Həmişə oynayırdılar, yəni keçmişdə həmişə oynayırdılar. B variantı da düzdür. Məsələn, always-i götürsələr, used to play-də demək olar, oynayardılar.
keçmişdə davam edən həmişə ardıcıl hərəkətlərə used to ilə də verə bilirik. İndi hələ ki used to-ya aid bir test çıxmayıb qabağımıza. Olsun. Always, yəni keçmiş zamanda da işlənə bilir. Uşaqlar həmişə həyatda oynayırdılar deyə bilirik. B variantı düz. 30-da crosswords until deyirsə 1930-cu ildən belə deyək, ilə qədər də belə deyək, until-lə işlənə bilir. Nə idi? Məşhur idi. Məşhurlaşmışdı, belə deyək. Okay, will not until-lə 1930 var da, yəni will not become deyə bilməri, gələcək zamanı işlədə bilməri, doesn't become əlbəttə ki deyə bilməri. Sonra become indiki zamandadır, eləcə də haven't become da E variantı indiki zamandadır. Keçmiş zamanı görə bizə nə lazımdır? C variantı didn't become olacaq. 31-də the referee, hakim, and the whistle and Simon Bowles. Okay. İndi baxaq ki, iki tərəf var da, iki tərəfin də xəbərini bizə özümüz tapmağı tapşırıbdır. Deməli, hər iki tərəf bir-birinə uzlaşmalıdır zamana görə. Məsələn, B variantında referee blow deyə bilməliyik. Blow, the whistle fitini üfürdü də, çaldı, belə deyə. Referee tək mübtədadır, tək xəbər gedərdi. Məsəl üçün, B variantı gedir. Eləcə də D variantında da Simona pəs deyirlər, ötürmək söhbəti. Bu pəsiz olardı. Necə Simona pəs deyə? Ya keçmiş olardı, yəni ki zamanda olardı, deyə də çıxır. Sonra E variantında vurulan pəs. Keçmişə nəzərən gələcək zaman üçün bir tərəfdə digəri keçmişdik olsun. Bu zamanda keçəcək sizin E variantda çıxır. Məsələn, C variantında da blows indiki zaman, pəsit keçmiş zaman uzlaşma pozulubdur. Yenə də qalır bir dənə A variantı. Blow, blue, o da qaydası feyllərdən biridir. Keçmişdədir. Pəs də pəsdə düşübdür, qaydalı feyldir iyiliyi ilə. Yəni, hər iki tərəf keçmişdir. Uzlaşma burada qorunubdur. A variantını onu gördük, götürürük. 32-də next week varsa, əlbəttə ki, will open olacaq. The closing shop will open next week. Geyim dükkanı gələn həftə açılacaq. 33-də Southern England, deməli, cloudy and windy tonight. Bu axşam nədir? Buludulu və küləkli olacaq. Southern England-də shall stay deyə bilmək. Ümumiyyətlə, stays olsaydı da götürə bilərdik. Məsəl üçün, yoxdur stays variantımız. Ona görə də will stay götürürük. Tonight, yəni özdə gələcəklə işlənir. Sonra 34-də they building in a few months özü gələcək zaman işarə verir. Bir neçə ay ərzində nəsə olacaq. Yəni, gələcək zamanda veririk də. Ona görə də elə biz burada they varsa, əlbəttə ki, will verə bilərik. Will complete this building in a few days. A variantı düzdür. 35-də Jim, məsələn, if A variantında if-dən sonra will verilib, çıxırıq. B-də you-ya asks deyilib, D-də asks deyilib, çıxırıq. C variantında gələcək zamanla, deməli, indiki zaman, elə baxıb, bu C variantı düzdür. Jim, Jim will translate it for you. Bunu sənin üçün tərcümə edəcək, Jim. Əgər ki, sən ona xahiş eləsən. C elə doğru cavabımızdır. Bir tərəf gələcək zaman, digər tərəf də indiki zaman. C. Məsələn, A variantında da indiki zamana keçmiş zamanı uzlaşdırıblar. Yanlışdır. 36-da. If olan tərəfdə. İndi variantlara baxırıq. A variantında has-lə, indiki zamanla, keçmişə nəzərən gələcək zamanı uzlaşdırıblar, yanlışdır. C variantında keçmişlə gələcəyə uzlaşdırıblar, yanlışdır. E variantında da keçmişlə indiki zamanı uzlaşıb, yanlışdır. Sonra D variantında he-yə shall visit yazıblar, yanlışdır. B variantı qalır, o da necə olacaq? If he had enough time, he would visit us. Bu da conditional cümlələrdən də şərt budaq cümləsidir. Əgər deyir, vaxtı olsaydı, o sənə baş çəkərdi. Deməli, B variantı düzdür. Second conditionaldır bu. 37-də Samir believes that the course would help olmaz. Will help ola bilər. Bax, məsəl üçün, 4 düzdür, 1 yanlışdır. 1 səhv versiyadır. 2, 4 onun düzgün olan tərəfidir, belə deyim. İndiki zamandan keçmişə nəzərən gələcək zamanı bir yerdə vermək olmur. Ona görə biri çıxırıq, would var orada. Məsələn, 2 düzdür. Niyə görə? Keçmişlə would-u uzlaşdırıblar, düzdür. 3 də yanlışdır. Keçmişlə gələcəyə uzlaşdırıblar. Amma 4 də bayaq demişdim ki, 4 1-in düzgün versiyasıdır. Ona görə də doğru cavab oldu 2, 4, E variantı.
38'de. We expected him for dinner, but he, biz onu gözlədik ki, nahara gəlsin, keçmiş zamandır. Amma o gəlmədi, he didn't come olacaq. Digər zamanlar düz uzlaşmır, A düzdür. 39'da. Henry'yə hop deyə bilmərik. A və Y gedir. B variantında hoped keçmişdi, will find gələcəkdə uzlaşma pozulubdur. Məsələn, that, the police. Police özü cəm isimdir də bilirsiniz. Məsələn, Jade variantı səhvdə ona görə have found məsələn olardı. D variantı qalır. Henry hoped that, Henry ümid edirdi ki, polis onun sənədlərini tapar. Yəni, keçmiş zamanla, keçmişə nəzərən gələcək zaman uzlaşıbdır, düzdür, 39D. Yəni, indi ilə, indiki zamanla gələcək zaman uzlaşır. Keçmişlə, keçmişə nəzərən gələcək zaman uzlaşır da, belə deyim. 40-da, millions of birds, milyonlarla quşa, məsələn, moves deyə bilmərik, shall move deyə bilmərik, every year deyir də, heç özümüzü yormayaq, hər il təkrarlanan hadisədə əlbəttə ki, move olacaq deyə variantı düzdür. Milyonlarla quş öz, hər il öz ölkələrinə, isti ölkələrə, hərəkət edirlər, üzülmək yox, uçurlar da, yəni köçürlər. 41-də, John's friend, a new house last week. Last week varsa, əlbəttə ki, bought olacaq. C variantı düzdür, keçmiş sadə zaman. 42-ci testlə davam edirik. Yes, zira, yes dediğini görürüksə, deməli, nə ola bilər? A terrible accident, tək isimdə gəlibsə, there was olacaq, B variantı düzdür. Sonra 43-də, parents every day deyirsə əgər, hər gün, deməli, indiki zadə zamandadır cümləmiz, bu da olacaq E variantı. Parents cəm mübtədə hesab olduğuna görə, do your parents go to work every day? 44-də, she hoped varsa she would get olacaq. Ümid edir ki, digər variantlar heç biri keçmiş zamanın uzlaşmır. Would get, ümid edirdi ki, ad gündə hədiyə əldə edər, B düzdür. 45-də, the nurse, okay, məsələn, before olan tərəfdə, before the operation, will olmaz. Eləcə də operation tək, məsələn, A getdi. E variantında da will var, o da gedir. B variantında operation tək mübtədadır, begin, cəm xəbərinə veriblər, B də gedir. D-də də elədi, operationa begin deyiblər, olmaz, qalır bir dənə yerdə C variantı. Fikir verirsiniz ki, heç tərcümə falan eləmirik variantlar. Ümumiyyətlə, zaman testləri çox rahat işləmək, variantlarla işləyəcəksiniz, yəni çıxdaş edərək, axırda doğru cavabı tapacaqsınız. The nurse will count the tools before the operation begins. Deməli, əməliyyat başlamazdan öncə tibb bacısı əşyaları, tools da, yəni alətləri, əməliyyat alətlərini sayacaq. 46-da. Last summer deyirsə, əlbəttə ki, did verəcək. Did you have a good time last summer? C. 47-də. If he pass deməri, A getdi. B variantında indiki zamanla keçmişə nəzərən gələcək uzlaşıb da yanlışdır. C-də də keçmişlə gələcək, indiki ilə yox. C variantında indiki ilə gələcək uzlaşıb, elə C variantı düzdür. Niyə görə? If-dən sonra pəssiz gəlib indiki sadə zaman. Digər tərəfdə də gələcək zaman gəlib. Deyir, əgər o imtahandan keçsə, sertifikat qazanacaq. C variantı düzdür. Məsələn, D-də if-dən sonra will veriblər, qətiyyən olmaz. E variantında da keçmişlə gələcək uzlaşdırıblar. Yenə də uzlaşma pozulubdur. 48-də. Sarah always varsa, həmişə deyir partilərdə yaxşı mahnılar oxuyur. Sings olacaq, B variantı düzdür. 49-da yesterday varsa, əlbəttə ki, nə verə bilərik? Yesterday Mary, yesterday hurts, has hurt. Digər variantda heç biri getmir də, indiki zamandadırlar. Bir dənə A variantı qalır. Hurt elə keçmişdə də hurt kimi qalan qaydası feillərdəndir. A variantı düzdür. 50-də if I had time, had varsa, digər tərəf nə olacaq? Digər tərəf should ola bilər. Should da niyə görə oldu? Aya görə. If I had time, I should wash my car. Vaxtım olsa, maşınımı yuyardım. B variantı düzdür. Second conditional-dır. 51-də our lesson when the teacher comes in. Müəllim içəri girəndə dərsimiz başlayacaq. Our lesson will begin olacaq. Çünki when-dən sonraki cümlə indiki sadə zamanda, öncəki cümlə isə gələcək sadə zamanda olmalıdır. 51-y doğrudur. 52-də 2 saat əvvəl deyiriksə, we arrived at the hotel 2 hours ago olacaq. D variantı düzdür. Arrived da burada otelə görə ətlə işləndi. 53-də as soon as we got home, evə çatan kimi telefon rang olardı. Telefon çaldı.
Baxırsınız ki, əslində keçmiş sadə zamanda da işlənə bilir. Yenə də uzlaşmanı gözləməlisiniz. Got home evə çatan kimi, əlbəttə ki, digər tərəfi biz gələcəyə yaxud da indiki zamanla uzlaşdıra bilmərik. Keçmiş bitmişlə də uzlaşdıra bilmərik. Doğru cavab elə A variantıdır. 54-də you will feel much better after you. Yaxşı hiss edəcəksən özünü. Nə zaman? İstirahət etdikdən sonra C variantı düzdür. After-dən öncəki cümlə gələcək sadə. Özü olan cümlə isə indiki sadədə olmalıdır. C variantı düzdür. İstirahət, yəni etdikdən sonra özünü daha yaxşı hiss edəcəksən. 55-də my father shopping after. Okay. Məsələn, A variantında after-dən sonra will verilibdir. A yanlışdır, B də yanlışdır. Məsələn, C və E variantlarında ata, yəni he əvəzliyi təkdir. Cəm xəbərlə uzlaşdırıblar, yanlışdır. D variantı isə düzdür. My father will go shopping. Bazarlığa gedəcək işdən gələndən sonra D variantı doğru cavabımızdır. İndi isə continuous tenses, yəni zamanların davam edici formaları ilə davam edirik. Birinci testdə at the moment varsa, at the moment özü now deməkdir, yəni hal-hazırda. Bu da indiki davam edici zamana işarə verir. He isə he is talking to delegations, nümayəndələrlə hal-hazırda söhbət edir. E variantı düzdür. 2-də I now deyirsə əgər, indiki davam edicidir, I am having dinner with my family olacaq. C variantı. 3-də she at 2 o'clock yesterday. Bu özü keçmiş davam edici zamanın zaman zərfidir. O zaman she-yə görə she was sweeping deyə bilərik. Deməli, o dünən saat 2-də yarpaqları, deməli, sweeping brush-da süpürgə ilə süpürürdü. 4-də the stars at that time the day before yesterday. Dünən yox, sırağa gün bu vaxtı o bulud səmada in the dark, deməli belə deyək də qaranlıq səmada ulduzlar neynirdi, sayrışırdı. Ulduzlar sayrışırdı. Olacaq the stars were twinkling in the dark sky. D variantı düzdür. Stars cəm mübtədə olduğuna görə cəm xəbərləşdirəcəyik. Ümumiyyətlə davam edici, yəni strukturu da forması belədir də davam edici zamanı formasının quruluşu to be üstə gələ ing, to be-ni də zamana görə dəyişirik. Hansı zamandadsa formalarda ona görə dəyişəcək. 5-ci testə baxırıq. When it deməli, when-dən sonra adətən bax yağış yağmaqdan söhbət gedir də, yağış yağmağa başlayanda bu ani bir hərəkətdir, amma mənim ağacları sulamağım davam edici hərəkətdir. Yəni when-in sağı solu keçmiş sadə, indiki sadə, bir tərəfi məsələn sadə, digər tərəfi davam edici formalarda ola bilər. Yəni baxır kontekstdən asılıdır. Davam edən proses varsa davam edici də veririk. Məsələn deyirəm ki, A variantında it begin deyə bilməriyik. Bax, ümumiyyətlə variantları necə çıxdaş edirik, onu göstərmək istəyirəm. It begin olmaz. Eləcə də B-də it begin olmaz. Tək mübtədə tək xəbər gəlməlidir. Begins məsəl üçün. A-la B-ni çıxırıq. C variantında indiki zamanla keçmişi uzlaşdırıblar. Sonra E variantında keçmişlə indikini uzlaşdırıblar. Qalır elə D variantı. I was watering the trees. Ağacları suluyurdum. Çünki ağacları sulamaq ani bir hərəkət deyil də, davam edən prosesdir. Ona görə keçmiş davam edicidədir. Digər tərəf isə keçmiş sadədədir. Yağış yağmağa başlayanda. 6-cı testə baxırıq. While-dan da sonra keçmiş sadə və keçmiş davam edici gələ bilər. 7-ci sinifin dərsliyində var bu mövzu. While I fold up my... Məsəl üçün, belə deyə bilərik. Mən xəritəni qatlayanda o çalışırdı ki, mənə maneçilik törətsin. Yəni, burada bir yerlər səhv düşübdü də, xəritəni qatlamağım davam edən hərəkətdir. Onun mənə müdaxil etmək ani hərəkətdir. Ona görə A variantını götürə bilməyəcəyi. Həm də ki, belə bir şey də var. Zaman uzlaşmasına da fikir verməli yaxı. Was trying keçmiş zamandır. Məsələn, fold indiki zamandır. Heç cümləni tərcümə deyək ki, eləməyək. A variantı çıxır. B-də də elədi, zaman uzlaşması pozulub, C-də də pozulub, D-də də pozulub, E variantında pozulmayıb. While I was folding up the map, he tried to interrupt me. E variantı düzdür elə. 7-də. Məsələn, A variantında zaman uzlaşması pozulub. Keçmişlə indikini uzlaşdırıblar. B variantında uzlaşmanı gözləyiblər. I was packing my suitcase when the wind broke out. Bu ola bilər. C-yə baxaq. C-də
Pakt'dan itki zamanı uzlaşdırıblar. D variantında zevində tək xəbər vermək yerinə cəm xəbər veriblər. E variantında da zaman uzlaşması pozulub. Belə doğru cavabımız oldu B variantı. 8-də Zey. Zey, məsələn, me enjoy fight the whole day yesterday. Hə, Zey bütün günü. The whole day yesterday bu keçmiş tamamlayıcı zamanı zaman zərfidir də. They, Zeyə görə də were verərik. They were provoking me into a fight. Bütün deyil günü onlar məni savaşa təhrik edirdilər də belə deyək. A variantı düzdür. 9-cu testə baxırıq. Burada da she the windows with the towels all day long. Dünən bütün günü dəsmalla pəncərələr silibdi. She was dusting olacaq B variantı. 10-cu testdə the plane is bax A variantında is approaching deyək ki götürdü. Amma digər tərəfdə lights cəm isimdir. Goes-dan veriblər. Yanlışdır. B variantında zaman uzlaşması pozulub. C-də də zaman uzlaşması pozulub. E variantında plane tək isimdir, tək mübtədadır cəm xəbər veriblər. Yanlışdır. D variantı qalır. The plane was approaching the airport. Approach-dan sonra fikir verin ki, sözünü gəlməyib də. Harasa yaxınlaşmaq approach feili sözünsüz işlənir. Hava limanına yaxınlaşırdır. Nə vaxt ki, işıqlar söndü. D doğrudur. 11-də while he bəs telefon, okey. O duş qəbul edərkən telefon çaldı. Burada ani hərəkət telefonun çalmağıdır. Elə C variantı, bəli C variantı uyğun gəldi. While he was, he were deməli E çıxır. Məsələn, B variantında uzlaşma pozulub. A variantında telefona ring deyiblər, cəm xəbər deyiblər, yanlışdır, deyilə deyilədir, elə C variantı doğrudur. Telefon çalan zaman, o duş qəbul edərkən, arkən, ərkən dedə, while adətən davam edici zamanlı işlənir, telefon çaldı. Biri davam edən, digərisi ani hərəkətdir. 12-də, the little girl, A variantında uzlaşma pozulub, B variantında uzlaşma pozulub, C-də də pozulub, E-də də pozulub, D variantında qalıbdır düzgün uzlaşma. The little girl ran into the road as her father's car was turning the corner olacaq deyə düzdür. 13-cü testlə davam edirik. He A variantında məsələn when a truck drive off A variantında uzlaşma pozulub, B-də pozulub, D-də pozulub, E-də pozulub, C variantında qalıb. He was trying to change the wheel when a truck driver offered his assistance. Ola bilər. Ola bilər. Sonra 14-də his heart burada ardıcıl hərəkətlər var. Ardıcıl hərəkətlər var. Zaman uzlaşmasını gözləməliyik. Bax məsələn A variantında ambulansa arrive veriblər, cəm xəbər veriblər. C-də də elədi, yanlışdır. Məsələn belə deyək, still A variantı, əslində burada belə deyim, still araya giribdir. Bir dənə xəbər var orada. Is beating, B variantında is beating, həm də digər tərəfdə də keçmiş zaman var. B də çıxır. C-nin də çıxmışdıq. Was beating, was beating ola bilər. E variantında uzlaşma yenə pozulub. Belə D variantı qalır da. His heart was still beating. Hələ də ürəyi dönürdü. When the ambulance arrived, o ambulans çatanda. 15-də while he A variantında uzlaşma pozulub. Zamanlarda uzlaşma pozulub. C, B-də də B variantında he-dən sonra lose veriblər də, cəm xəbər veriblər. Ona görə çıxırıq. C variantında uzlaşma pozulub. Sonra D variantında while he was crossing the river on the wood. Taxtanın üstündən çay keçən zaman he lost his balance. Öz balansını itirdi and fell. Fell də nə idi? Fallın keçmişi idi. Qaydasız feildir. D variantı uyğundur. E-də də uzlaşma pozulub. 16-da the police catches olmaz polis cəm xəbərdir. A variantında keçmişlə indikini veriblər, yanlışdır. C variantında da həmçinin keçmişlə indiki verilib, yanlışdır. D variantında D variantı doğru cavabımızdır. Amma E variantında da he-yə were deyiblər. He tək mübtədadır, cəm xəbəri işlədiblər. Elə doğru cavabımız D. 17-də the noise səs cause deyə bilmərik. Səs tək isimdir. Ona görə C, E gedir. Cəm xəbərlə işlədilibdir. Sonra
D variantında da keçmişdən indiki zamanı uzlaşdırıblar, yanlışdır. Eləcə də A variantı da elədir. Keçmişdən indikini uzlaşdırıblar, elə qalır. Bir dənə B variantı. The noise caused her to drop the cup that she was carrying. Deməli, deyir ki, səs səbəb oldu ki, o əlindəki fincanı yerə salsın. That she was crying. Hansı ki, o qışqırırdı. B variantı düzdür. 18-də although it she don't put deməri. Bax, elə ona görə də A ilə C-ni bərbaşdan çıxırıq. Məsələn, E variantında keçmişlə indiki zaman uzlaşıb çıxır. Sonra B variantı da elədiyi yerdə elə D variantı qalır. Although it was raining. Baxmayaraq ki, yağış yağırdı. She didn't put on her coat. O paltosunu geyinmədi. 19-da listen. Listen varsa əgər, cümlə deməli indiki davam edici zamandadır. Listen, the birds are singing in the garden. Qulaq as, quşlar bağda mahnı oxuyurlar. Are singing, A düzdür. 20-də while she, məsələn, she A variantında she drop, B-də she drop olmaz. Çünki she tək mübtədadır, tək xəbər drops deyə bilərdi. A, B çıxır. C variantında uzlaşma pozulub, D-də uzlaşma pozulub, E variantı düzdür. While she was washing, qabları yuyan zaman o onlardan birini yerə saldı və drop, yəni yerə salmaqdır da, e drop damcı olsa da, to drop əlindən düşmək, yerə salmaq deməkdir. Damcıldamaq mənası da var. Əlindən yerə saldı və qablardan birini sındırdı. E doğru. 21-də my mother were sinking, əlbəttə ki deməri, are sinking deməri. A cup of tea now. Now deyirsə is drinking olacaqdır. D variantı düzdür. 22-də at this time yesterday, bu da keçmiş davam edici zamanın zaman zərfidir. Mr. Brown was talking olacaq, B variantı. 23-də Nick at that moment, at the moment, hal-hazırda deyirsə Nick is staying at his uncle's olacaq. Hal-hazırda əmsikildə qalır. Bu düzdür. When I saw him, mən onu görəndə o neynirdi? Balkonda qəzet oxuyurdu. Davam edən hərəkətdir. Həm də ki, uzlaşmanı gözləməliyik. Bu da bir dənə B variantı uyğun gəlir də. He was reading a newspaper. 25-də listen, the doorbell is ringing. Zəng çalınır. Dinlə deyirsə, deməli, söhbət indidən gedir. Davam edən hərəkətdir. 26. What garden when he, o, məsələn, when he come deyə bilmərik. B, Y gedir. Sonra what was you deyə bilmərəm, C gedir. Eləcə də A variantında uzlaşma pozulubdur, qalır D variantı. What were you doing? Nə edirdin sən bağda? O gələndə sən bağda nə edirdin? Belə tərcümə edək. Zaman budaq cümləsidir. D variantı düzdür. 27-də when he, məsələn, she were sitting yazıblar, yanlışdır. B variantı uyğuna oxşuyur, çünki zaman uzlaşmasını gözləyiblər. Məsələn, C-də uzlaşma pozulub, D-də pozulub, E variantında he-yə enter yazıblar. Elə B variantı düzdür. 28-də the children is deyə bilməri, was deyə bilməri. At the moment-də deyirsə, gələcək niyə işdədək, keçmişi niyə işdədək, B variantı qalır. Uşaqlar hal-hazırda həyətdə, məktəbin həyətində voleybol oynayırlar. The children are playing olacaq. 29-da she London at 5 o'clock yesterday. Dünən saat 5-də əgər deyirsə, deməli, o həmin vaxtda uçurdu. She was flying olacaq. Çünki, bax, yesterday özü keçmiş sadə zamanın zaman zərfidir. Amma dünən saat filan vaxtda, dünən, məsəl üçün, at that time yesterday, at 5 o'clock yesterday, bunlar keçmiş davam edici zamanın zaman zərfləridir. 30-da, deməli, his brother at 4 o'clock deyirsə, yenə də wasn't reading olacaq. Dünən saat 4-də o kitab oxumurdu. C doğrudur. 31-də deməli, listen, Jane is playing the piano olacaq. Listen-ə görə indiki davam edici zaman verdi. 32-də when the trip, məsələn, A variantında storma break yazıblar. Yanlışdır. C də yanlışdır, E də yanlışdır. Yəni, uzlaşma, mübtədə xəbər uzlaşması deyirlər də pozulub. Məsələn, B variantında da zaman uzlaşması pozulub. B-ni də çıxırıq. Qalır bir dənə D variantı. When the ship was crossing the ocean, gəmi okeanı keçən zaman böyük bir fırtına başladı. D variantı düzdür.
Otsuçta. We, belə deyək. We shall be working at this time yesterday deyirsə, were working olacaq da ki, dünən bu vaxt B variantı. 34-də. Jessica, yesterday varsa, Jessica'ya were deməri. C variantı və E variantı da uyğun gəlmir. D-də də zaman uzlaşması pozulub, B variantı qalır. Jessica was sleeping when I called her yesterday. Mən dünən ona zəng eləyəndə Jessica yatırdı. 35-də. While we... məsələn, we was A deməri, E variantında is, D-də was-u deməri. The father got home deyirsə, digər tərəf keçmiş zamandadırsa, bu biri tərəfdə keçmiş zamanda olmalıdır. Və davam ediciliyi var da, biz bağda işləyən zaman atam evə gəldi, A düzdür. 36 ilə davam edirik. When the bell rang deyirsə, ring rang deyirsə, ring rang rang. Rang keçmiş zamanda, deməli keçmişlə uzlaşmalıdır. They were doing olacaq. A variantı düzdür. 37-də the kids at the moment hal-hazırda oynayırlarsa uşaqlar cəm mübtədə are playing olacaq. Cəm xəbərlə uzlaşacaq. D variantı düzdür. 38-də they deməli at sabah bu vaxt deyirsə, ebi keçmişin əksi də shall be, zəyə də shall be demirik, will be playing olacaq A variantı. Onlar sabah saat 6-da tenis oynayırmış, oynayır olacaqlar da belə deyək. Gələcək davam edici zamandır. Ona görə də A variantı düzdür. 39-da zey, at this time yesterday, dünən bu vaxt deyirsə, keçmiş davam edicidir. Zey, were walking olacaq. Onlar dünən bu vaxt parkda gəzirdilər. C, 40-da da he... məsələn, bax, A variantında uzlaşma pozulub. Keçmişlə indikini veriblər. B-də də həmçinin keçmişlə indiki zaman uzlaşıb. C-də də he, bax, C variantında when-dən sonra will veriblər, belə şey olmur. D variantında da he will be sleeping when you phone. Elə D variantı düzdür də. Çünki E variantında da gələcəklə keçmiş uzlaşdırıblar, belə şey mümkün deyil. Mümkün deyə, yəni başqa hallarda mümkündür də. Perfectlərə gəlirik, bitmiş zamanlara, bitmiş zaman formalarına. Zaman deməyə, bitmiş zaman yoxdur, bitmiş zaman forması var. İndiki bitmiş zaman, keçmiş bitmiş zaman, sonra gələcək bitmiş zaman ola bilər. Məsələn, birə baxırıq. Birdə deyir ki, by next year. By next year deyirsə, gələn elə bir ki, aya qədər deməkdir. By burada qədər kimi. Gələn aya qədər. Onlar körpünü tikib bitirmiş olacaqlar. Tikib bitirmiş olacaqlar. Təsəvvür edin ki, gələcəyin içində bir bitmişliyi verirlər də. Çox yaxşı, maraqlı bir zamandır. Bu da E variantında var. By next year olduğuna görə biz verdik will have built. Gələcək bitmiş zaman shall will üstə gələk have üstə gələk participle to formasında düzəlir. E variantı düz. 2-də when I... bax, burada da belə bir şey olacaq. B variantında uzlaşma pozulub. C-də uzlaşma pozulub. D-də pozulub. E-də pozulub. Bir dənə A variantı qalır. İndi baxaq. When I got home, mən deyir evə çatanda everybody had gone to bed. Burada nə var? Burada öncəlik, sonralıq söhbəti var. Mən evə çatanda hər kəs artıq yatmışdı. Elə bil ki, birinci onlar yatıblar. Sonra mən gəlib üstünə çıxmışam ki, hə, yəni bu proses yatmaq, onların yatmağı bir leveldə əvvəldə olubdu da, yatıb qutarıblar, sonra mən gəlib görmüşəm ki, yatıblar da, yatmışdılar. Mən gələndə yatmışdılar, mışmış, keçmiş bitmiş zamandı da, 2A variantı düzdür. Yəni, keçmişlə, keçmiş bitmiş zaman uyğunlaşır. Məsələn, bir var da deyirəm ki, mən evə gələndə onlar yatırdılar. Yəni, elə də deyə bilərik ki, məsələn, when I got home, they were sleeping, everybody was sleeping. Bu da yanlış deyil. Amma keçmişi də keçmiş bitmişlə uzlaşdıra bilirik. Harada ki, zaman budaq cümlələri var, öncəlik və sonralıq prinsipi gözlənilibdir. 3-də. I was so anxious on the plane. Təyyarədə çox narahat oldum, elə narahat oldum ki, because I had never flown before. Cümlənin əvvəli keçmişdədir. Ona görə, məsələn, C, E, B-ni verə bilmərəm. D variantında da did, never, flew deyə bir şey struktur yoxdur da. Had, never, flown, before. Before özü də keçmiş, bitmiş zamanın zaman zərfidir. Pis oldum, havalım pisləşdi. Niyə görə? Çünki əvvəllər heç uçmamışdım.
əvvəllər heç uçmamışdım. Deməli, yəni həmin uçan vaxta qədər heç uçmamışdım da belə deyək. Keçmişdən də bir keçmiş əvvəldir də. Ona görə A variantı düzdür. 4-də Kate bax B variantında he'ye have veriblər, ikinci tərəfdə çıxırıq. C-də uzlaşma pozulub, D-də uzlaşma pozulub, E-də də zaman uzlaşması pozulub, qalır A variantı. Kate realized that, Kate başa düşdü ki, he had taken all the money out of her purse, pul qapısından çöldə qalıb da, pul qapısının içində deyil, pulları qoymayıbdı, götürür, hə? Had taken, bütün pullarını pul qabdan çıxarıbdı, götürübdü, belə tərcümə olunur. A variantı düzdür. Ümumiyyətlə, zaman testlərini işləmək çox rahatdır. Zaman uzlaşmalarına görə çıxdaş eləyib, yerdə düz variantı görəcəksiniz. 5-də Adam say deyə bilmərik, A, B, D gedir. B variantında uzlaşma, zaman uzlaşması pozulub. Keçmişlə indiki zamanı verə bilmərik. C variantında D-də, E-də də uzlaşma pozulub qalır, elə bir dənə C variantı da. Adam said that, Adam dedi ki, he had forgotten to go to his music lesson. O, musiqi dərsinə getməyi unudubmuş. Unudubmuş, yəni birinci unudub, sonra yadına düşüb də C variantı düzdür. She find, əlbəttə ki, deyə bilməliyik, A variantı çıxır. B variantına dəymirik, C-də uzlaşma pozulub, indiki zamanla keçmişi veriblər, D-də də elədi, E variantında da elədi, qalır bir dənə B variantı. She found the way easily, o yolu rahatlıqla tapdı, as she had been there many times, çünki orada dəfələrlə olmuşdu. B düzdür. 7-də Jessica, A variantında uzlaşma pozulub, B variantında she-yə leave veriblər, yanlışdır. C-də uzlaşma pozulub, E-də uzlaşma pozulub, qalır D variantı. İndi gəlin baxaq tərcüməyə. Jessica had found her mother before. Anasına before var da. Anasına, belə deyək, before bu bir cümlənin başındadır. Anasına zəng eləmişdi before she left the office. Ofisi tərk etməzdən öncə. Before olan cümlələrdə nəyə fikir veririk? Before olan cümlə özü keçmiş sadədə, öncəki cümlə isə keçmiş bitmişdə olur. After-də isə əksinədir. After olan cümlə keçmiş bitmişdə, öncəki cümlə isə keçmiş sadə zamanda olur. Yəni, burada məsələ necədir? Öncəlik hansı cümləyə düşürsə, hansı zamana düşürsə, o zamanı keçmiş bitmişə verir. Jessica birinci anasına zəng edib, sonra ofisi tərk edib. Ona görə də anasına zəng etmək cümləsini keçmiş bitmişdə verdi. 8-ci testlə davam edirik. Okay. My mother, yet deyirsə əgər, my mother haven't deyə bilməri, yet ilə hadn't da ehtiyac yoxdur, sonra didn't made, hətta ümumiyyətlə səhv strukturdur, sonra has made təsdiq cümlə yaradır, yeti də biz adətən sual və inkar cümlələrində yaradırıq, veririk. My mother hasn't made breakfast yet olacaq, hələ də səhər yeməyini hazırlamayıbdır, D variantı düzdür. 9-da. Our son, son tək mübtədada haven't deyə bilmərik. Since yesterday, dünəndən bəri, belə bir şey var. Dünəndən bəri, yesterday görəndə bəri biz keçmiş sadə zaman verirdik. Amma since yesterday, bu artıq indiki bitmiş zaman yaradır. Dünəndən bəri, our son hasn't, bizim oğlumuz heç nə yeməyibdir. Hasn't eaten anything olacaq, hasn't eaten. Since yesterday, deməli nə yaradır? İndiki bitmiş zamanı yaradır, D variantı düzdür. 9-da, 10-da, they, deməli, they, bax, A variantında uzlaşma pozulub, çıxırıq. B-də uzlaşma pozulub, C variantında uzlaşma pozulub, sonra burada D variantında they meet since var da, since olan cümlədə meet indiki sadə zamanı verməli, qalır E variantı, bir saniyə, sorry, heç E variantı da uyğun gəlmir, axı, they meet, C variantıdır burada. Niyə görə? Since olan cümlədə, ümumiyyətlə since bunu dərsdə dəstə demişəm, since yeganə zaman zərfidir ki, özündən əvvəlki cümlə indiki bitmiş, özündən sonraki cümlə isə keçmiş sadə zamanda olur. Yəni, since olan cümlədə uzlaşmanı poza bilirik. Since pozur, since icazə verir ki, bir cümlə indiki, digər cümlə isə keçmiş zamanda ola bilsin. C variantıdır. Since burada bağlayıcı funksiyasındadır, zaman budaq cümləsi yaradıbdır. They haven't met. Onlar hələ də görüşməyiblər. Since he left school, məktəbi bitirəndən bəri. C variantı düzdür.
Yəni bir dənə since olanda variantlarda uzlaşmayan variantı seçə bilərsiniz. 11-ci testə baxırıq. Zeya has collected deməli. A getdi. Of material today deyir. Today indiki bitmiş zamanın həm də zaman zərfidir. Ona görə də indiki bitmiş zaman C variantındadır da. They have collected half of the materials today. C variantı düzdür. Today belə deyək, bitməmiş zaman kəsiyində bitmiş hərəkətlərdə istifadə olunur. O da indiki bitmiş zamandır. 12-də my uncle since var yenə də. Since-in öncəsini verəcəyi indiki bitmiş zamanda. My uncle has repaired only one car since he came. O gələndən bəri cəmi, yəni əmim gələndən bəri cəmi bir dənə maşını təmir edibdir. A variantı düzdür. Çünki yenə deyirəm, since-dən öncəki cümlə indiki bitmiş, sonrakı cümlə isə keçmiş sadə zamanda gəlir. 13-də these companies bax, will have produced deyə bir struktur yoxdur. Didn't produce səhvdir. Keçmişlə, fail də keçmişdə qalıbdır. Companies have produced deyirsə, bu il, this year isə eləcə variantı düzdür. This-in törəmələri birisi ki, indiki bitmiş zamanı yaradır. D variantı keçmiş bitmişdir. E variantında da companies cəm mübtədadır. Xətə çıxabələ işlənməz. 14-də she since varsa A variantında since-dən sonra yenə də keçmiş bitmiş gələ bilməz. Ümumiyyətlə since keçmiş bitmişdə istifadə olunmur da. E variantında B variantında she has changed since we saw her last. 14-də elə B variantı düzdür. Since-in əvvəli indiki bitmiş, sonrası isə keçmiş sadə zaman B doğrudur. 15-də digər variantları oxumuram. 15-də after Mrs. White have come demərəm əlbəttə ki. Sonra B variantında uzlaşma pozulub. C variantında she-dən sonra fit veriblər. D variantında uzlaşma pozulub. E variantına baxaq. After Mrs. White had come. Çünki dediyi after olan cümlə keçmiş bitmişdə olur. Digər cümlə isə keçmiş sadədə she fed the cat. İndi burada da öncəlik sonralıq söhbəti var da. Deyir ki, o evə, Mr. White evə gələndən sonra pişiyini yedirdi. Birinci gəlib, sonra yedizdirib. Öncəli düşür after olan cümləyə. Ona görə də onu keçmiş bitmiş zamanda verdi. 16-da the film when we got deyirsə, digər tərəfdə məsələn keçmiş zaman var, has started, will, have, bunları verə bilməri. Eləcə də B variantında da was starting başlayırdı, was already starting demək olmur da, had already started deyə bilirik. Fikir verin ki, already-ni keçmiş bitmişdə də işlədə bilirik. Artıq film artıq başlamışdı biz ora çatanda. Birinci film başlayıb, yəni öncəli birinci cümləyə düşür, ona görə də onu keçmiş bitmiş zamanda verdik. 17-ci cümləyə baxırıq. My sister she had just washed the dishes. Just varsa has just deyə bilərik də B variantı. Has indicə yub qutarıbdı. My sister has just washed the dishes. B doğrudur. Z-yə has deməli A-nı çıxırıq. By tomorrow var da sabaha qədər. Bu da gələcək bitmiş zamanın zaman zərfidir. They will have painted. Onlar sabaha qədər evi rəngləyib bitirmiş olacaqlar. Bax, belə tərcümə olunur 18C. 19-da Alex. Bax, B variantında uzlaşma pozulub. C-də pozulub. D-də pozulub. D-də his friend-dən sonra friend tək mübtədadı da tək xəbər olardı. E variantında da Alex-ə finish deyə bilməli. Qalır bir dənə A variantı. Alex had finished the homework. Ev tapşırığı artıq bitirmişdi. Nə vaxt ki, onun dostluğuna zəng elədi. Dostu zəng etməmişdən öncə bitirib də, öncəliyə görə biz keçmiş bitmişdə verdik. 20-də Zeyə həz deməri çıxırıq. This week-imiz var. Bu da indiki bitmiş zamana işarə verir. They have faced no problems. To face problems, problemlə üzləşmək deməkdir. Onlar bu həftə problemlə üzləşməyiblər. Heç bir problemlə üzləşməyiblər. 20-də B. 21-də She twice this month. Bu ay ərzində iki dəfə kinoteatrda olub. Belə verəcək tərcüməni. O da indiki bitmişdə this month varsa indiki bitmiş. She has been to. Bir də fikir verin ki, teatrda əslində ədsiz sinema deyə bilirdi də. Amma indiki bitmiş zamanda yer bildirən belə deyim, sözlərin önündə in, ət yox, to-dan istifadə edirik. Deyə doğrudur. 23, 22-də We
A variantında uzlaşma pozulub, sins var, pozulsun, amma bu formada pozulabilməz də. Məsələn, B variantı da, B variantı we-yə has deyə bilmirik. Əslində forma düzdür, sadəcə olaraq mübtədə xəbər uzlaşması düz deyil, B düz deyil. Bax, onun düz versiyası D variantındadır. We had have increased the number of visitors to the museum. Biz müzeyə gələn ziyarətçilərin sayını artırmışıq. Since we reduced the entrance fee, giriş pulunu, girişin ödənişini azaldandan bəri. Demişdik ki, since-dən öncəki cümlə indiki bitmiş, sonrakı cümlə isə keçmiş sadə zamanda olur. İndiki bitmiş, keçmiş sadə ilə uzlaşır, nə vaxt ki, since bağlayıcısı olsa. 23-də, after they had written the exercise, they went to the cinema. A variantı ilə düzdür. Onlar tapşırıqlarını bitirəndən sonra kinoteatra getdilər. Birinci bitiriblər, sonra gediblər. A variantı ilə düzdür. Digər variantlara baxmıram. Çünki after özündən sonraki cümləni keçmiş bitmiş, digərini isə keçmiş sadədə götürür. 24-də The train have deməli A, B getdi. C variantında uzlaşma pozulub. D-də uzlaşma pozulub, E variantı qalır. The train had already gone, artıq getmişdi qatar. When we came to the station, biz vağzala çatanda. Deməli, biz gəlib görürük ki, artıq qatar gedib. Öncəki proses birinci cümlədədir, ona görə keçmiş bitmişə onu saldıq. 25-də şey, A variantında uzlaşma pozulub, zaman uzlaşması. C-də zaman uzlaşması pozulub, ortada heç sins də yoxdur da, deyək ki, D variantında da uzlaşma pozulub, E-də də qalır bir dənə B variantı. She watched a film after the children had gone to bed. After var burada. After olan cümləyə fikir verin, yenə də keçmiş bitmişdə verdi. Niyə görə? Çünki həmin cümlə, həmin proses öncədən baş verib. Uşaqlar yataqlarına gedəndən sonra o televizora, filmə baxdı. Birinci uşaqlar gedib, sonra baxmağa başlayıb da. 26-da. The film by the end of this month deyir isə, bu da gələcək. Bax, this month, bu ayın sonuna qədər. Helə ki, olacaq da gələcək nəzərəndir. Ona görə keçmiş, bitmiş, üzr istəyirəm, gələcək bitmiş zamanda verməliyik. Bu da E variantında var. Deyir ki, onlar bu evi will have bought, almış olacaqlar. Bu ayın sonuna qədər onlar bu evi almış olacaqlar. Sonra alıb bitirmiş olacaqlar da belə deyək. 27-də. Yenə də by 8 o'clock tomorrow, sabah saat 8-ə qədər mən ofisə çatmış olacam. I shall have arrived olacaq A variantı. 28-də. Zaman zərflərini sadəcə olaraq əzbər yadda saxlamaq lazımdır ki, düzgün təyin eləyək. 28. Suzan A variantında uzlaşma pozulub. Until var. Until-də uzlaşma pozula bilməz zaman uzlaşması. Yəni, keçmiş-keçmişlə, gələcək-gələcəklə, gələcək-indiki zamanla yaxud da indiki-indiki ilə uzlaşa bilər. Yəni, keçmişi indiki ilə uzlaşdıra bilməliyik. Eləcə də gələcək ilə də uzlaşdıra bilməliyik. Məsələn, A variantında indikini keçmişlə uzlaşdırıblar çıxırıq. B-yə dəymirəm. Won't have completed. Until olan cümlədə, məsəl üçün, will not have üçün by-ı görməliyik. By olmasa bitmişi verə bilmirik. B-yə də çıxır. C-də uzlaşma pozulub, D-də uzlaşma pozulub. Bir saniyə, won't have completed. 28-də Suzan won't complete. His correct was. Bitirməyəcək. Bax, E variantı, E variantında gələcək zamandır. D variantında isə D-ni əslində verə bilərik. Until she is 26. Onun belə deyək 26 yaşı olana qədər o layihəsini bitirmiş olacaq. Əslində burada until özü də elə bayı əvəz eləmiş kimi oldu, qədər. Bayla sinonimi də əslində until, o da qədərdir, bu da qədərdir. Elə D variantı düzdür. Amma B-də isə gələcəklə keçmiş uzlaşdırıblar. Bax, ona görə B yanlışdır. D doğrudur. 29-da we several times deyirsə, dəfələrlə Madriddə olmuşuq. We have visited olacaq. Madriddə səfər etmişik. Visitdən sonra fikir verin ki, söz önü yoxdur. Çünki fiil kimi işlənib. We have visited Madrid several times. Several times dəfələrcə deməkdir. Ona görə də A variantını veririk. 30-cu testlə davam edirik. I
Bax, bir koz var, A variantında da uzlaşma pozulub, birdə də uzlaşma pozulub, keçmişdə iki zamanı veriblər. Sonra 2-də I was very tired, çox yorğun idim, because I had studied too much, çox oxumuşdum. 2 düzdür, ola bilər. I am very tired, mən çox yorğunam, çünki çox oxumuşam, bu da ola bilər, çünki indiki ilə iki bitmiş uzlaşır. Amma məsələn 4-də keçmişlə indiki bitmiş uzlaşa bilməz. Doğru cavab 2-3 C variantıdır. 31-də After Eric have arrived, bir saniyə. Eric have deyə bilməliyik, birincisi A-nı çıxırıq. After Eric had breakfast. Burada after-dən sonra keçmiş bitmiş verilibdir, düzdür. He went to work. Bu da hələ ki düz gəlir. Məsələn, C variantında uzlaşma pozulub. D-də uzlaşma pozulub. E-də də uzlaşma pozulub. Elə B variantı düzdür də. Had bilirsiniz də bu nə deməkdir? Birinci had keçmiş bitmişdəki olan haddir. İkinci had isə yemək have breakfast-in keçmişə düşmüş, yəni participle to versiyasında. Had breakfast. Yəni, normal feillərimiz ki var, had been, had gone. Orada elə bir ki, digər feilin yerinə have feilimiz olubmuş. Onu da keçmişə salmışıq. Had. Deməli, işə gələnə qədər yeməyini yemişdi. Səhər yeməyini yemişdi də belə deyək. After olan cümlə dedik, keçmiş bilmiş dolar. B variantı düzdür. 32-də John. Since varsa, fevraldan bəri valideynlərinə zəng eləməyib. C variantı düzdür. John hasn't called olacaq. İndiki bitmiş zamanın zaman zərfidir. Since 33-də when he arrives, məsələn, digər tərəfdə də match have already deyə bilmərik. Match ümumiyyətlə have deyə bilmərik. A, B gedir. C variantında uzlaşma pozulub. Sonra E-də uzlaşma pozulub deyə baxırıq. When he arrived the match, onlar maça çatanda onlar çatanda maç başlamışdı. Had already started. Bəli, ola bilər də. Biz gəlib görürük ki, maç artıq başlayıb. Hansı hərəkət baş verir? Maçın başlamağı. Onu atırıq bir level əvvələ, yəni keçmiş bitmişə. Digəri də when-dən olan tərəfdə olacaq keçmiş sadədə. D düzdür. 34-də. She... Okay, recently deyirsə, recently, son vaxtlar, bu da özü indiki bitmiş zamanı zaman zərfidir. She has visited olacaq, A variantı düzdür. 35-də Suzan, bax A variantında, burada after var da, after olan cümlədə biz uzlaşmanı poza bilmərik. A variantında zaman uzlaşması pozulub, B-də pozulub, C-də pozulub, D variantında da pozulub, E variantına baxaq. Suzan turned on the radio, elə bir ki, nədir? Radionu yandırdı. Suzan, after she had washed dish, qabları yuyub qutarandan sonra. Birinci yuyub qutarıb, after olan cümlə keçmiş bitmişdə dediyi olur. Sonra isə radionu qoşub. İndi isə perfect continuous, yəni bitmiş davam edici zaman formaları ilə davam edirik testimizə. Məsələn, birinci testdə biz burada 4-3 months görürük. For-u həm indiki bitmiş davam edicidə, həm də keçmiş bitmiş davam edicidə işlədə bilərik. Amma digər tərəfdə də bir cümlə var, onu da nəzərimizdə saxlamalıyıq. O cümlə, məsələn, sonu yesterday ilə qutarır. Yesterday ilə qutarırsa, məsələn, A və B və C variantlarında finish verilib. Yesterday ilə indiki zamanda olan bir finish edə bilmərik, ona görə A, B, C-ni çıxırıq. Qalır D variantı. D variantında da. Baxmayaraq ki, bu cümlələr virgüllə ayrılıb, bir-birindən asılı cümlələr deyil. Amma yenə də məna baxımından zaman uzlaşmasını gözləməliyik. I has been working. Birincisi, ki, I has been də deyə bilməliyik. I ilə has been işlənməz. İkincisi, bitirdim deyiriksə o zaman, had been working. 3 ay idi ki, deyir, məsəl üçün, bu kitabın üstündə işləyirdim. Nəhayət ki, dünən onu bitirdim deyəcək. Məsələn, bir tərəfdə dünən olsun, digər tərəfdə də deyək ki, 3 ayda çalışıram, dünən bitirdim. Bu biraz uyğun gəlmir. Azərbaycan da tərcümə edə bilərik. Amma ingilisində zaman uzlaşması pozulmuş hesab olunur. Ona görə də bir oldu E variantı. 2-də. For 2 hours. 2 saat idi ki, when he... İndi baxaq, yenə də uzlaşmanı gözləməliyik. Məsələn, bax, E variantında when he come deyə bilmərik. C-də də he come, B-də də he come olmaz. Qalırıq A və D arasında. D variantında isə zaman uzlaşması pozulub. İndiki bitmişlə keçmiş uzlaşdırıblar. When var axı, when zaman budaq cümləsi. Birbaşa uzlaşmanı gözləməlisiniz. A variantında isə
Düzdür, we had been working in the garden. Biz 2 saat idi ki bağda işləyirdik. Nə vaxt ki o gəldi? Elə bil ki, belə deyək. Bir var o gələndə biz işləyirdik. Orada keçmiş davamiyyəcə də verə bilərik. Məsələn, when he came, we were working. Biz işləyirdik. Bir də var ki, mən orada müddət göstərmişəm. 2 saat idi. Yəni, o gələndə biz 2 saat əvvəldən başlamışdıq ta ki davam eləyirdik. Yəni, belə deyək də, ya zamanın başlanğıcını ya da durationda müddətini göstərirsə, keçmiş bitmişi aparıb salmalısınız. A variantı düzdür. 3-də, he, məsələn, A variantında... He, ikinci he var. Orada arrive veriblər. İkinci he-dən sonra tək mübtəda cəm xəbər veriblər. I alınışdır. Burada da when var. When var. B variantında uzlaşma pozulub. C-də uzlaşma pozulub. E variantında uzlaşma pozulub. Çünki when olan cümlələrdə uzlaşmanı gözləməliyik. D variantına baxırıq. He had been driving all day. O bütün günü deyir maşını sürmüşdü. Ona görə də çox yorğun idi və özü və and when he arrived, o çatanda, yəni çatanda bütün prosesləri deyirik də. 14-də Mark, məsələn, A variantında itdən sonra begin veriblər. A-nı birbaşa çıxırıq. When var yenə də. When varsa uzlaşmanı gözləməliyik. B variantında uzlaşma pozulub. Sonra D variantında zaman uzlaşması pozulub. E variantında Mark'a have deyə bilməri. Mark üçüncü şəxsin təkidir. C variantı qalır. Mark had been painting the walls for 2 hours. 3 saat idi ki divarları rəngləyirdi. Orada for olduğuna görə, müddət olduğuna görə keçmiş bitmişə saldıq. Nə vaxt ki when it began to rain, yağış yağmağa başlayanda. C düzdür. 5-də here have deməri əlbəttə ki A çıxır. Sonra to explain the plan to use for an hour. For an hour bir saat idi ki deyiriksə əgər o zaman burada ancaq B gedir də. He bir saatdır ki o bizə try to explain the plan. Planını başa salmağa çalışır. Bir saatdır ki çalışır. 5. Bax burada deyəsək ki niyə görə had been vermədi? Had been vermək üçün bir situasiya olmalıdır. Öncəli prosesini hiss eləməli yoxdur. Digər tərəfini uzlaşdırmalıyıq. Sadəcə olaraq for-u, yəni indiki bitmişdə də işlədə bilir. Də for since bunlar keçmişdə, indiki də işlənir. Məsələn, bir saatdır ki, o bizə öz planını başa salmağa çalışır. İşarə verən situasiya yoxdursa, biz indiki bitmişi götürürük. Amma digər məsələn ki, 3-cü, 4-cü hissələrdə when var idi. When-dən sonra cümlənin ardı gəlirdi. 5-də oldu B variantı. 6-cı testlə davam edirik. Tom, burada nə var? Ego var. Sonra ego varsa, məsələn, D variantını çıxırıq, lose indiki zamanda, heç Tomla da uzlaşmayıbdı. Sonra Tom, ego here for a new ever since var bir də. Okay. Məsələn, A variantında he-dən sonra were veriblər. B variantında uzlaşmanı pozublar. Was var, is var, bu qəribə bir şeydir. C variantında Tom lost his job 2 weeks ago. O işini deyir, Tom işini 2 həftə əvvəl itirdi. Ego varsa bu bilirik ki, normal olaraq keçmiş sadə zamanda verilməlidir. E-də də var. Amma E variantında sonradan Tom'a he deyiblər də, E-ni çıxırıq, elə C variantı düzdür. Və o vaxtdan bəri E və since-də, o vaxtdan bəri o iş axtarır. He has been looking for a new one. One orada iş sözünü əvəz edir də bilirsiniz. E və since. O vaxtdan bəri iş axtarır. Yəni, ta ki, işini itirəndən başlayıbdır, indiyə qədər axtarır. Ona görə, indiki bitmiş zamanda oldu 6C. 7-də she, when var, uzlaşmaları gözləməli, elə variantlarla işləyəcək. A variantında keçmiş bitmişlə indiki zamanı qətiyyən olmaz. B-də də she-yə have deyiblər çıxırıq. C variantında indiki zamanla uzlaşıb keçmiş çıxırıq. D-də də elədi, E variantı qalır da bir dənə. She had been sleeping for 3 hours. 3 saat idi ki, yatırdı. Nə vaxt ki, biz qaydandı. Biz qaydandı, o 3 saat idi ki, yatırdı. E variantı düzdür. 8-də. He, məsələn, he shall olmaz. He have olmaz. He have olmaz. E, C, B, bəri başdan gedir. He was, since vardı bir də. Since olan cümlənin əvvəlini biz keçmiş bir davam edici vermirik. Nə də verə bilərik? Keçmiş bitmiş. Ümumiyyətlə, daha doğrusu indiki bitmişdir. Ümumiyyətlə, since-in əvvəli bitmiş zaman olmalıdır. Since axı bitmiş zamanın zaman zərfidir. He has been watching an interesting film since he had got up.
since olan cümlədə də onu bir daha da vurğuluyuram ki, zaman uzlaşması pozula bilər. When də, while də qətiyyən poza bilmirik. Amma since də pozuruq. Yəni since özündən sonra keçmiş sadə, özündən əvvəlsə indiki bitmişi götürür rahat şəkildə 8-də D variantı. 9-da she have been deməliyik əlbəttə ki, A çıxır. Eləcə də D çıxır. Məsələn, E variantında inter indiki zamandır. Məsəl üçün, keçmişlə onun ikini uzlaşdırıblar. E də çıxır. D də də həmçinin elədir. C-ni də çıxmışdıq. Uzlaşma pozulub. Qaldı bir dənə B variantı. I had been. Ay, nədir? She had been talking on the telephone. Telefonda danışırdı. Neçə? Bir saat idi ki, telefonda danışırdı. Nə vaxt kimi otağa girdim. Artıq bu struktur düşünürəm ki, test üzərində əzbərlədiniz də. When özündən sonra keçmiş sadə, özündən əvvəlsə keçmiş bitmiş davam edici zamanı veririk. Onda Paula have verməri, eyni çıxırıq. Sonra A variantında he move yazıblar, çıxır. B variantında uzlaşma pozulur, çıxır. Sonra C variantında yenə uzlaşma pozulubdur. İndikini keçmiş uzlaşdırıblar. Before olan cümlədə eləyə bilmərik bunu. Before ilə when kimi bir şeydə, before, after, when bunlarda uzlaşma pozula bilməz. D variantına baxırıq. Paul had been living in New York for 10 years. 10 il idi ki, New Yorkda yaşayırdı. Nə vaxt ki, o Chicago'ya köçdü. Chicago'ya köçəndə 10 il idi ki, orada yaşayırdı. Yenə də when-dən before olsunla fərqi yoxdur. Before-dan sonra keçmiş sadə, before-dan öncə keçmiş bitmiş. Amma after demişdik, fərqlidir. After-dən sonra, yəni after olan cümlədə keçmiş bitmiş, sonrakı cümlə, yaxud da əvvəlki cümlə, yəni after olmayan cümlə keçmiş sadə zamanda olur. Burada da baxın mənasına. Niyə görə birinci cümləni keçmiş bitmiş də verdi? Çünki birinci New Yorkda yaşayıb, 10 il ta ki bu adam yaşayıb da, 10 il. Ona görə onu keçmiş bitmişə saldıq. Chicago isə sonradan köçübdür də, 10 il yaşayandan sonra köçüb. Sonrakı hərəkət o before olan cümlənin ki başında durub, haba, before he, həmin before bağlayıcı da burada bilirsiniz. Before he hansı cümləni bağladı? He, deməli, oldu nə? Moved to Chicago. Before he moved Chicago'ya köçməmişdən əvvəl, bax belə deyim. Yəni tərcümələrə də biraz baxın. 11-də I was angry. I have been waiting. Deyə bilmərəm. Mən əsəbiydim. 2 saatdır ki gözləyirəm. Mən əsəbiydim. Keçmişlə indikini uzlaşdıra bilmərik. A getdi. Bir getdi. I am angry. Elib ki, orada bir because var da, yaxud da as var. As I have been waiting for. Çünki mən deyir, əsəbiyyəm, yorulmuşam, əsəbləşmişəm. Çünki 2 saatda gözləyirəm. 2 olar. İndiki ilə indiki bitmiş uzlaşdırıblar. 3-də I was angry. Mən əsəbiydim. Çünki 2 saat idi gözləyirdim. O da olar. Amma 4-də baxın, 4-də tamamilə yəni dəxili olmayan bir şeydir də. İndiki zamandan keçmiş bitmişi takı uzlaşdırıblar. Yanlışdır. 2-3-C variantı düzdür. 12-də Mike wanted, bax bu Mike wanted lap olsun, sonradan he-yə have veriblər. Belə bir şey mümkün deyil, eləcə də C-də də elədi. Sonra B-yə baxırıq ki, B-də zaman uzlaşmasını pozublar. E variantında zaman uzlaşmasını pozublar, yox pozmayıblar bir saniyə. D variantında pozublar, hətta D-də Mike-a want veriblər, cəmi xəbər veriblər. E-yə baxırıq, Mike wants to rest, Mike istirahət eləmək istəyir. Because he has been working. Bəli, çünki o səhərdən bəri işləyir. Çox rahatdır. Yəni, bir cədamca bu izahlara baxın, qeydlərinizi götürün, çalışın ki, strukturları əzbərləyəz. Yəni, kör-köranı əzbərləməyin, başa düşərək yəni əzbərliyində. İndiki zamanla, because-dur da, because-la bağlamdır cümlə. İndiki zamanla, keçmiş zaman uzlaşdıra bilmərsiniz. Ona görə oldu 12-yə variantı. 13-də, when the teacher come, bu B-ni, D-ni əvvəlcədən çıxırsınız. Teacher-yə come deməliyik, come sənasından deyərdik. Sonra A variantında da come, bir tərəfdə came, keçmiş zaman verib, bir tərəfdə indiki bitmiş verib. Bunu da çıxırıq. Sonra B-ni çıxmışdıq, A-nı çıxdıq. C variantında when the teacher came, müəllim gələndə uşaqlar test edirdilər. Elib ki, etməyə davam edirdilər də, belə deyim. 13-də elə C variantı onlarda. 4-də, 14-də, burada D variantında nədir? D-ni çıxmışdıq əvvəlcədən. E-də də zaman uzlaşması pozulub, belə C variantı düzdür. 14-də Z
Since 10 o'clock var, saat 10'dan bəri deyirsə, əlbəttə ki, bu indiki bitmiş davam edici ola bilər. Have been watering the flowers olacaq. Saat 10'dan bəridir ki, onlar gülləri suluyurlar. Since 10 o'clock. Məsələn, ümumiyyətlə, since olan cümlədə əvvəlini indiki bitmiş də veririk. Dalıyca da bir cümlə gəlsəydi, arxasıca bir cümlə gəlsəydi, əgər iki cümləni bağlasaydı, yəni bağlayıcı funksiyasında olsaydı, onu da digər cümləni keçmiş sadədə verərdiniz. Çünki dedik ki, bir dənə since-dir ki, iki zamanı uzlaşdırır. 15-də the children for an hour deyirsə, bir saatdir ki, oynayırdılar. Burada for varsa, keçmiş davamiyicinin deyil. For keçmiş bitmişin, yaxud da indiki bitmişin ola bilər zaman zərfi. A-nı çıxırıq, B-ni çıxırıq. Jane-i çıxırıq, has been, uşaqlara has been demərik. Had been də deməyə ehtiyac yoxdur, çünki situasiya yoxdur axı. Demirəm ki, mən gələndə oynayırdılar, falan şey olanda nəsə. Yəni, keçmiş şey dair bir işarə verməyiblər bizə. For-u da indiki bitmişdə də işlədə bilirik. Ona görə uşaqlar bir saat idi ki, bir saatdır ki, idikini deyə bilmirəm, bir saatdır ki, oynayırlar. Oldu E variantı. Dirik. I, məsəl üçün, since var. Since varsa, birinci tərəfi, məsələn, I had been travelling this morning. Məsələn, belə deyim. I felt very tired. Since morning. Səhərdən bəri idi ki, səyahət edirdim. Ona görə də çox yorulmuşdum, deyə bilərik də, uzlaşmanı pozmayıblar. Sonra, amma bax, ikidə keçmişlə indiki zamanı veriblər, yanlışdır. Üçdə də keçmişlə indikini veriblər, yanlışdır. Amma dördə I have been travelling and I feel very tired. Görürsünüzmü? Yəni, sinsi keçmiş bitmişlə də verə bilirlər. Deyir ki, mən səhərdən bəri idi ki, səyahət edirdim. Ona görə də neynədim, özümü yorğun hiss edirdim. Yaxud da onu indiki zamanı keçirdirik. Səhərdən bəridir ki, gəlirəm, yəni səyahət edirəm deyəndə, yəni qatardayam, yaxud da təyyarədəyəm. Yəni, hərəkətdəyəm də, ona görə də özümü yorğun hiss edirəm. Həm keçmişdə, həm də indiki zamanda işlədə bilirik. Amma iki tərəfi də uzlaşdırmasını qorudular. 1-4 B variantı düzdür. Yəni ki, buradakı since var, birinci tərəfdəki since. Onun digər cümləni, o digər cümləni bağlamır. And bağlayır. Yəni, deməyin ki, müəllimə, bəs burada niyə görə since var, niyə pozulmasının qarşısını aldıq. Çünki since burada iki cümləni bağlamır. O bayaqki cümlələrdə iki cümləni bağlayırdı. Özündən əvvəl indiki bitmiş, sonra keçmiş sadə gəlirdi. Burada and bağlayır. And bağlayanda da uzlaşmanı gözləməliyik. 17-də. Yəni, burada yuxarıdakı sins birinci cümlənin sinsidir. Bill. Deməli, Bill-a have deməli çıxır. C variantında, məsələn, indiki ilə keçmiş uzlaşıb, D-də də Bill-ə have deməli, E-də də the dog deyə call deməli, qalır B variantı. Bill had been sitting there for 10 minutes. 10 dəqiqə idi ki, orada otururdu. Nə vaxt? Həkim onu çağırmamışdan qabaq, onun adını çağırmamışdan qabaq. B düzdür. 18-də. He knew that she... bir saniyə. Bilirdi deyirsə, bilirdi. Keçmiş zamanı A-da indikini uzlaşdıra bilmərik. Sonra B variantında isə o bilirdi ki, that she had been crying for a long time. Bu olar. Amma sonra as her eyes are. Təsəvvür, biz keçmişdən danışırıq. Bu deyir ki, indi gözləri qırmızıdır. Bu keçmişdə ağlayıb, qutarıb. Bunun gözləri necə indi iki zamanda deyə bilmir. Yaxı, cümlə vergüllə bağlanıbdır. As hətta var orada. Uzlaşmanı gözləməlisiniz. B variantı da səhvdir. C-də də she-yə have deyə bilməliyik səhvdir. D variantında uzlaşma pozulub səhvdir. E-yə baxırıq. Yenə she had been crying. Bir saatdır, saat ağladığını bildi, başa düşdü. Çünki onun gözləri göynədi, qırmızı idi. E variantı doğrudur. 19-da we since var da, since olsa, bax görürsünüz, burada since artıq iki cümləni bağlayır, bağlayıcı funksiyasındadır. Birinci tərəf indiki bitmiş, digər də keçmiş sadə zamanda ola bilər. A-ya baxırıq. We have been having a good time since we returned. Biz evdən qaydandan bəri, evə qaydandan bəri neynirik, yaxşı bir vaxt keçirdirik. A hələ ki düz gəlir. B-də məsəl üçün has been deməliyik we-yə. C variantında uzlaşma pozulub.
Sonra D variantında, yəni bu since uzlaşma pozulub deyəndə nəzərimdə nəyə tuturam? Since indiki bitmişlə keçmiş sadəni bağlaya bilir. Yoxsa keçmiş bitmişlə indiki sadəni, yəni duraq ürəyimiz istəyən bir fərqli-fərqli zamanları verək ki, since üzü yoladı birləşdirəcək, olmur. Yəni since özündən əvvəl indiki bitmişlə keçmiş sadəni, keçmiş bitmişlə keçmiş sadəni bağlaya bilər. Amma keçmişlə keçmiş bitmişlə indiki sadəni bağlaya bilməz, yəni. D variantında we were having a good time. Yaxşı bir vaxt keçirdirdi. Since var da, since-də davam edici verə bilmirik. Eləcə də E variantı da uyğun gəlmir. Elə doğru cavab A-dır 20-də. My father sentyabrdan bəri universitetdə dərs verir deyir isə, yəni keçmişə dair də heç bir işarə yoxdur da, my father has been teaching olacaq. Sentyabrdan bəri atam universitetdə dərs deyir. C doğrudur. Since-ə görə has been verdik. Yəni orada has taught da deyə bilərdi. Yəni o da səhv olmazdı. Sadəcə olaraq istəyiblər ki, çünki since hərəkətin başlanğıcını, for duration-ını, yəni ona görə bitmiş davam edicilərdə işlədə bilərik bunlarla, since-lə, for-la. 21-də. Our teacher were deməli, have deməli, shall deməli, qalır C-lə D. Since 2020-dən bəri deyirsə, üzü bu yanada, keçmişə necə qayıdaq, hədə necə qayıdaq, ona görə C variantı düzdür. 2020-dən bəri müəlliməm bu binada yaşayır. 22-də. Raula have deməli. A, D çıxır. Sonra C variantında when var da uzlaşma pozulub. E variantında uzlaşma pozulub. Qalır bir dənə B variantı. Raul had been waiting. 2 saat idi ki gözləyirdi. Nə vaxt biz ora çatanda. 23-də. Yəni o 22 strukturunda testlərdən çox işləri idi. 23-də baxırıq ki, John belə deyək. John is very tired. He has been walking for an hour. Çox yorğundur, çünki bir saatdır işləyir. Deyə bilərik. Sonra, çox yorğundur, çünki bir saatdır işləyirdi. İndiki ilə keçmiş bitmiş uzlaşdıra bilmirik. 2 getdi. Was-nanda 3-də, was-nanda keçmiş uzlaşdıra bilməyə, indikini uzlaşdıra bilməyəcək. Bir də 4 var. Çox yorğun idi, çünki bir saat idi ki işləyirdi. 1-4 D variantı düzdür. Belə deyim də, mənanı yəni tutmaq lazımdır da, cümlələri uzlaşdırmaq lazımdır. O demək deyil ki, mütləq orada bir when olsun, nə bilim, bir until olsun, before olsun, after olsun. Nöqtə var, iki ayrı cümlədir. Amma məna, bu cümlə ki, bir haldan, bir situasiyadan danışır da, uzlaşmasını gözləməliyik. Məna pozulur axı. İndi yorğundur, çünki bir saatdır işləyir. Yaxud da dünən yorğun idi, çünki bir saat idi ki işləyirdi. O fora görə məcburuq bitmişləri göstərək. Əvvəldə də ki, zamanı uzlaşdırmalı, düz uzlaşdırmalı ikinci tərəfdən. 24-də. Zey həz deməri. A, D, bəri başdan çıxsın. Sonra B variantında uzlaşma pozulub. Bax, bilirsiniz necə pozulub? B variantında keçmiş bitmişlə indikini heç bir şey birləşdirə bilməz. Dəxilsiz zamanlardır. Ortada elə hətta keçmiş qalıb. Siz keçmişi saxlayıb, keçmiş bitmişlə indikini heç uzlaşdıra bilməz. Keçmiş bitmiş ən axırıncı, ən dalda qalan zamandır. Onu gətirib indikinlə heç kim heç bir bağlayıcı, əvəzliyi nədir? Bağlayıcı, zərf, zaman zərf, heç bir kim uzlaşdıra bilməz onu. Ona görə B də çıxır. Sonra C variantında deməli dedi ki, since-in özündən əvvəli indiki bitmiş olsun, okey. Amma ikinci tərəfdə keçmiş sadədə olsun da, o da deyil, yoxdur axı, C də gedir. D variantında da Z-yə has demirik, E variantı qalır. Z have been writing tests since the lesson started. Məhz dərs başlayandan bəri, yəni dərs keçmişdə başlayıbdır. Keçmişdən başlayıb, gəlib, hələ də biz test işləyirik. They have been, indiki bitmiş zamanın həmişə deyirdi ki, bir ayağa keçmişdədir, bir ayağa indiki zamandadır da. Adına baxın, indiki həm də keçmiş. Deməli, bunun bir ayağa keçmişdədir, bir ayağa indiki zamandadır. Bir ayağı getdi, bizim başlamağımız vaxtına düşdü keçmişə, bir ayağı da indiki zamandadır. Çünki hələ də test işləyirik. Yəni, maksimum dərəcədə yəni, ən detaylı izahı verməyə çalışıram ki, bu əlaqəni qurmağı bacarasız. 25-də. How long have your father have deməli, were deməli, bunları çıxırıq. Qalır B, C, D. How long will your father
be working for the company when she... Bax, digər tətdə when she retired. Pensiyaya çıxanda, keçmiş zamanda D-ni də verə bilmərəm, C-ni də verə bilmərəm. Qalır B variantı. Sənin atan təqayüdə çıxanda o şirkətdə neçə vaxt idi işləyirdi? Neçə vaxt idi işləyirdi çıxanda? Ona görə keçmişinə keçmiş bitmiş uzlaşdırdıq. 25-də oldu. Doğru cavab B variantı. 26-cı testə davam edirik. My sister, my sister-yə were demərəm, shall demərəm, have demərəm. 3 həftədir ki, oxuyur. Has been reading olacaq. Niyə görə? Çünki keçmiş had been reading deyə bir şey də var. 3 həftə idi ki, oxuyurdu. Amma onun üçün arxasıca bir işarə gəlməlidir. Ya əvvəlindəki mən cümləni keçmişə heç ürəyim istəyən kimi aparıb ata bilmirəm ürəyim istəyən vaxtda. Cümlədə bir nəsə olmalıdır. Bir adətən zaman budaq cümlələrdə bu keçmişi uzlaşdırmaq söhbəti vardır. Digər bir cümlə olmalıdır ki, mən bilim ki, bu keçmişlə niyə uzlaşdırdım. Adi normal cümlədir. Deyirəm ki, 3 həftədir ki, bacım kitab oxuyur. Has been reading C variantı düzdür. 27-də his clothes were dirty. Bu were dirty. Onun paltarları çirkli idi. Çünki he have olmaz. He were olmaz. Mən keçmişdən danışıram. Has-di, will-di. Bunlar da indiki gələcək zamana uzlaşmır. Qalır B variantı. Çünki he had been cleaning the basement. Çünki o neçə, yəni vaxtı məsələn görürsüz burada duration göstərmir, sinsin vermir. Amma yenə də biz əvvəlki cümlədə were var deyənə məcburən keçmiş bildim. Çünki o zirzəmini təmizləyirdi. Yəni bəlkə də neçə vaxt imiş təmizləyib, artıq o müddəti vermir. Amma biz were-ə görə məcburən B variantını seçirik. 28-də. Məsələn paltarları are 4 desəydi, onda has been cleaning deyərdi. 28. After she-yə were demərik. She-yə have demərik. Sonra digər tərəfdə joined. Keçmiş zamanı var. Will verə bilmərəm. Has verə bilmərəm. Bir dənə D variantı qalır. After she had playing the violin 14 years. 10 il violin skripka çaldıqdan sonra o orkestraya qoşuldu. She joined an orchestra. Bəli. Deməli... Join-dən də sonra görürsünüz ki, heç bir söz önü verilməyibdir. She joined to orchestra. 29-da. The boss-a have demərik, shall demərik. Sonra digər tərəfdə she wants deyiriksə, wants varsa, D variantı. B-də məsəl üçün keçmiş bitmişdi, uzlaşmaz keçmişlə indiki zaman onu da çıxırıq. Sonra eləcə də E variantında çıxıram. Qalır C. The boss has been talking to customers for hours. Saatlardır ki, müştərilərlə söhbət edir müdür. So he wants a break. Ona görə də o bir qədər fasilə istəyir. C. Yəni, variant iki tərəfi də düzgün zamanlarda uzlaşdırmalıyıqdır. Belə deyim, uzlaşmanı qorumalıyıq. 30-da. Peter is too tired. Peter çox yorğundur indiki zamandır. Çünki keçmişləri atacaq. Məsələn, was swimming deyə bilmərəm. He shall be, nə bilim, swimming deyə bilmərəm. Sonra had keçmişdi. He have deyə bilmərəm. C variantı qalır. Çünki o bir saatdır ki, çimərlikdə pool, hovuzda üzür. C variantı doğrudur.